Ermənistanda bu gün də revanşist qüvvələr baş qaldırmağa çalışır. Azərbaycanın növbəti təxribatlarla, növbəti müharibə ilə hədələməyə çalışırlar. Onlar anlamalıdırlar ki, biz hər şeyə diqqət yetiririk, hər şeyə nəzarət edirik və heç vaxt imkan verə bilmərik ki, erməni faşizmi bir daha başını qaldırsın. Bunu Prezident İlham Əliyev Laçın rayonunun Güləbirt kəndində Azərbaycan bayrağını qaldırdıqdan sonra bildirib. Erməni faşizmini məhv etdiyimizi deyən ölkə başçısı düşməni öz torpaqlarımızdan qovduğumuzu vurğulayıb. Onları torpaqlarımızdan rədd etmişik. Ermənistan ordusunu demək olar ki, məhv etmişik. Ermənistan ordusu yoxdur. Dağılıb. Həm texnika dağılıb, həm canlı qüvvə dağılıb. Özləri etiraf edirlər ki, müharibə zamanı onların 10 min fərarisi olubdur. Azərbaycan ordusunda bir dənə də fərari olmuyubdur. Bu, xalqımızın, ordumuzun yüksək mənəvi ruhunun təzahürüdür. Aparılan siyasətin təzahürüdür. Biz döyüş meydanında qələbə qazandıq. Biz bu torpaqları vuruşaraq işğalçılardan azad etmişdik. Və Ermənistanı məqlub edib, məcbur etdik ki, noyabrın 10-da kapitulyasiya aktına imza atsın və Laçın, Kəlbəcər, Ağdam rayonlarını bizə qaytarsın. Məcbur olub. Çünki danışıqlar zamanı heç vaxt Laçın rayonunu və ondan sonra Kəlbəcər rayonunu bizə qaytarmaq istəmirdi. Və danışıqlarda razılığa gəlməməsinin əsas səbəbi də məhz bundaydı. Ermənistanın mövqeyi və əfsuslar olsun ki, bəzi onların xarici xavadarlarının mövqeyi ondan ibarət idi ki, 5 rayon Azərbaycana qaytarılır, Azərbaycan bununla kifayətlənsin və Dağlı Qarabağa müstəqillik nə vaxtsa verilsin və Kəlbəcər və Laçın rayonu əbədi Ermənistanın nəzarəti altında qalsın. Mən bu təklifi rədd etdim və həyat göstərdi ki, güclü iradə göstərərək, cəsarət göstərərək biz istədiyimizə nail ola bildik. Xatırladaq ki, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva Füzuli, Zəngilan, Laçın və Cəbrayıl rayonlarında olublar.